Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində tam mərkəzdə, Heydər Parkının qarşısında, bazarın qarşısında. Üç otaqlı bir mənzili təqdim edirik. Gözəl bir mənzildir. Girişdə, sağda, sanitar boşaqdır. Gördüyünüz kimi aksesuarlar var. Kombi sistemi, her bir şey var evde. Girişte sağda böyle bir konak otağı var. Bu 7 mertebeli binanın 15. mertebesindeyiz. Burada ise böyle bir mətbəxi var, geniş bir mətbəxdir. Mətbəxdən balkona çıxış var, böyle bir balkon var. Kombi sistemi, mətbəx mebeli gördüğünüz gibi var. Bu arada mənzilinizi satmaq istəyirsinizsə bizə müraciət edin. Mənzilinizin tez bir zamanda satılmasında yardımcı olaq. Burada isə belə bir detski yataq otağı var. Bu yataq otağından da balkona çıxışı var. Bu mənzilin qiyməti 105 min manata satışa çıxıbdır. Burada isə bir başka yataq otağı var. ...20 kvadratlıq bir yataq otağıdır. Kanalımıza abone olmayı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.